Düşünürəm ki, şəxsən dil milli kimliyin göstəricilərindən biridir və bir şəxs öz dilini yaxşı, mükəmməl şəkildə bildikdən sonra digər bir dilləri də bilməyinə əlbəttə ki, qarşı deyiləm. Sadəcə öz dilini bilməyərək digər bir dili prestij, səviyyə göstəricisi olaraq görmək, qürrələnmək qətiyyən yanlışdır. Fransız dili. Dünyada 300 milyon əhali danışır. Türk dilli qruplardan 500 milyon türk dilli xalqlar var da. Uyğurlardır, nə bilim, Qazaxlardır, Türkmənlərdir, Azərbaycanlılardır, Özbəklərdir, Türklərdir. Bizim problem nədir türk dünyası olaraq? Bizim ortaq türk dilimiz yoxdur. Biz Qırğızları Özbəkistana yaxın Oş vilayətindən və ya Cəlilabad vilayətindən olan Qırğızı başa düşürük qismən. Amma daha rahat da onunla rus dilində danışaq. Bizim bu Turanın bugünkü gün yaranmasının və inkişaf etməsinin, eyni filmlərin bütün bu Mərkəz Asiya, Azərbaycan və Türkiyədə yayımlanması üçün bizim yəqin ki, dilçilər işləməlidir və ortaq türk dili çıxartmalıyıq. Çünki hələ də bugünkü gün Turanın iclaslarında biz məcburən rus dilində danışmaq məcburiyyətində oluruq.